İlahi bunu menden kabul ile. Allah sana lanet eylesin sermest. Sonunda mektubu götürmeye geldin. Sendeki icazesi seç ne diye bilmirsen. Gülümsemeyi de çok yakışırsan. Yakin bunun için icazı almanın lazım değil. Sen. Maşallah betonla berkidim. Sen ne düşünürdün hacı? Nece maraklı bir yer düzeldeyip. Gör mektubu harda gizledi bu çok bilmiş. Her şeyi de düşünüp. Bəli. Merhum Hacı Fəttah Sultani. Sifətinə bir bax. Da belə. Ne? Bəh, bəh. Hacı ağanın başqa bir arvadı da var imiş. Hacı ağa, sən də... Mənim üçün qiymətli bir xəzinə qoymuşsan. Yox, əşi. Sənin afaqcan, afaqcan deməyin hara, ikinci bir arvadı gizlətməyin hara. Doğrudan da mən səni tanımamışdım, hacı. Bu metodlardan heç olmasa biraz da məni öyrədəydin. Neçə illərdir ki, iki arvadın olub, amma heç kim bunu bilməyib. Xanım Şərifə Sultani. Deyəsən, qohumunuz olub. Buna görə ona bu qədər pul vermək istəyirmişsən. Allah sənə lənət eləsin. Qaytar qoy yerinə. Hamımız Allahdanıq və ona doğru qaydacıyıq. Salam Sadiqcan. Gərək yazardın salam Sərməzcan. Sən indi bu məktubu açdığına görə mən artıq bu dünyada deyiləm. Əgər bu məktubla birlikdə olan nikah şəhadət naməsinə baxsan, başa düşəcəksən ki, nəyə görə Şərif adında olan bir xanıma borclu olduğumu hamıdan gizlətmişəm. Sənin haramxorluğunu göstərir. Qətiyyən özümə haqq qazandıraraq, öz günahımı ağırlaşdırmaq istəmirəm. Səndən yeganə istəyim budur ki, vəsiyyətnaməmdə qeyd elədiyim məbləği Şərifəyə çatdırasam. Onu tapmaq sənə çox çətin olacaq. İndi şübhəsiz bu günahıma görə mən ya qaranlıq qəbrimdə, ya da bərzəx aləmində çox çarəsiz vəziyyətdə qalmışam. Amma əgər sən onun haqqını özünə qaytarmağı bacarsan, mənim günahlarımı yüngülləşdirmiş, ruhumu şad etmiş olacaqsan. Ey kətdə ol ki, heç kim, xüsusilə Afaq Şərif haqqında heç nə öyrənməsin. Amma əgər Şərifəni tapmaq üçün bu barədə Afaqa məlumat verməli olsan, ona deyərsən ki, səni özündən də çox istəyən Fəttah çox xəcalətlidir. Ümid edir ki, onu bağışlayacaqsan. Mütləq. Ay, sən öləsən. Güya sadəcə ona borclu qalmaq istəmirdin. İndi sən dedin, mən də buna inandım. Axmaq özünsən, hacı. Məyər uşaq başı aldadırsan, mənim bu işlərdən çox yaxşı başım çıxır. Deyərdin ki, ürəyim onun yanında qalıb, buna görə də ona bir payın çatmasını istəyirəm. Bəli, deməli Şərifə xanım sənin üçün çox əziz bir insanıymış. 2 milyard tümən. Bu adamı dəli eləyir, hacı. Ay, sənin ankorun biri nankor. Sən heç bilirsən ki, mən indi harada ilişib qalmışam, bilirsən? Acəb işdi. Sərməst. Ananın canından verirəm, onu yandırma. İlahi, səndən kömək istəyirəm. Elə-elə ki, yandıra bilməsin. Yox.
Heyif değil hacı. Heyifdi. Bu senin hacı hanıma hıyanet elədiyini gösteren, senin bir ömür tuttuğun gizli işin sənə dedi. Sözün düzü nənəm gəlmişdi atana baş çəksin. Mən də dedim ki, gəlim səni görüm. Nənənin atamla nə işi var ki? Bilmirəm, atamla təklikdə danışmaq istəyir. Zaman. Bəli. Babamızın vəsiyyətnaməsi barədə nə fikirləşirsən? Qulaq as, Məhtab. İntihara cəhd eləməyim səhv bir hərəkət idi. Bunun səbəbkarından biri sən idin. Amma əsas səbəbkar atamın hərəkətləri idi. Yəni bu mümkündür ki, atam pula görə elə bir səviyyəyə gəlib çatsın ki, gedib vəsiyyətnaməni dəyişsin? Mən deyirəm, mümkündür. Maraqlıdır. Çox maraqlıdır. Məncə gedib nənəmlə Xosrov dayıma deməliyik ki, onun qarşısını alsınlar. Xeyr. Yaxşı fürsətdir, nənəm yanındadır. Axı gedib nə deyək? Hər şeyi. Atamın namaz otağına getməsini, payını əlindən almağa çalışmasını və o vəsiyyətnamənin saxta olmasını. Yoxsa mən belə asanlıqla heç kimə böhtən atmaq olmaz. Onda oturub gözləməliyik ki, atam gedib belə asanlıqla ürəyi istədiyi hər şeyi eləsin. Yaxşısı budur, əvvəlcə gedib böyüklərdən bir nəfərlə məsləhətləşək. Bir də ki, axı o sənin atandır. Əgər deyilənlər düz çıxsa, biz heç vaxt bunu üzünə vurmamalıyıq. Əgər sübut eləyə bilməsək, o bizi bağışlamayacaq. Lap yaxşı. Onda gəl gedək Xosrov dayının yanına. Salam əleyküm, Hacı xanım. Siz hara, bura hara? Niyə belə xəbərsiz gəlmişsiniz? Deyərdiniz, heç olmasa gəlişinizə bir qurban kəsərdik. Mən xəcalətliyəm, Hacı xanım. Vallahi sizin gələcəyinizi bilsəydim, heç ara getməzdim. Elə burada oturub sizi gözləyərdim. Eybi yoxdur. Bura gəldim, Hacının xatirələri yenidən canlandı. Görürsünüz də, bu mənim hər günkü halımdır. İnanın ki, heç ayağımı buradan o tərəfə qoya bilməmişəm. İndiyə kimi bir dəfə də olsun belə Hacının kreslosunda. Nə deyim axı? Mənüçər, səndən bir söz soruşmaq istəyirəm, amma bu mənim üçün çətindir. Buyurun, Hacı xanım. Bizim aramızda belə sözlər olmamalıdır axı. Düzdür, mən sizin kürəkəninizəm, amma həm də sizin nökərinizəm. Əgər bir sözünüz, bir tapşırığınız varsa, buyurun, gözüm üstə. Siz əmr eləyin, mən sadəcə yerinə yetirim. Səndən sadəcə bir sualıma cavab almağa gəlmişəm. Sual? Soruşun, Hacı xanım. Bax elə, bunu soruşmaq mənə çətindir. Məyər bu nə sualdır? Deyəsən, mən bugün sizə imtihan verəcəm. Hacı həmişə səni çox istəyib. Həmişə evdə səni tərifləyərdi. Bəli, düzdür. Hacı sadəlövlüyünə görə belə olub. Ömrünün axırına kimi dərk eləməyib ki, qoynunda bir ilan bəsləyirmiş. Simanı da çox istəyirdi. Samanlı sitarəni isə lap çox istəyirdi. Heyif ki, uşaqların belə bir atası var. Heyif. Qəbri nurla dolsun. Həqiqətən də belə idi. Məni lap çox istəyirdi. Deyirdi ki, Afaqdan sonra ən çox istədiyim insan sənsən. Allah ona rəhmət eləsin. Hacı ağanın vəsiyyətnaməsində sənə pay ayırması təəccüblü deyil. Amma nə qədər düşünsəm də, görürəm ki, sənin üçün belə payın ayrılması başqalarının haqqının tapdalanması deməkdir. Bəli, bəli. Başa düşdüm. Nə demək istədiyinizi başa düşdüm, Hacı xanım. Yəqin siz elə bilirsiniz, bəlkə Allah eləməsin. Mən Hacının mənə qarşı olan hisslərindən, məni çox istəməsindən sui istifadə eləyib, Hacının damarını tutub onu məcbur eləmişəm belə bir vəsiyyətnamə yazsın. Allah göstərməsin. Görürsən. Görürsən özünü necə bir məsum insan kimi göstərir. O vəsiyyətnamə açılıb oxunandan bəri mən od üstündə partlayan bir üzərlik kimi olmuşam. İçim özümü yandırır, çölüm başqalarını. Kəşk ki, od sənin dilinə düşəydi. Bu qədər yalan danışa bilməzdi. Necə deyim axı? Hamının baxışının mənə yönəlməsi mənə çox ağır gəlir. Xosrov mənim yanımdan elə gəlib düz keçir ki, mənə elə baxır ki, nəuzubillah, Allah eləməsin, güya ki, mən onun dədəsinin pulunu yeyəcəm. Məyər yeməm sən, görüm sənə Allah qərim olsun. Allaha and olsun ki, heç vaxt mən hacıdan heç nə istəməmişəm. Amma Allah şahiddir ki, Hacı xanım, mən indi arzu eləyirəm ki, kaş ki hacı belə bir vəsiyyətnamə yazmazdı və belə durub bir baxacaqsan ki, o istədiyi qədər yalan danışsın. Axı mən gedib onun xasiyyətini dəyişə bilmərəm, hacı. Onda heç olmasa bir iş gör ki, Afaq biraz fikirləşsin, əsəbləşsin, nəsə bir iş görsün. Cənab Mənüçəyir, pulun mənim üçün dəyəri yoxdur. Ömrümü yaşamışam. Deməli, pula ehtiyacım yoxdur. Allaha şükür, uşaqlarımın da imkanı elədir ki, atalarının var dövlətinə ehtiyacları yoxdur. Sadəcə hacının kimə borclu olduğunu öyrənmək istəyirəm.
Mən elə bunu öyrənməyə çalışıram. Borc nədir, Hacı xanım? Axı sizin özünüz də vəsiyyətnaməni gördünüz. Bu məsələ haqqında axı orada heç nə yazılmamışdı. Onsuz da vəsiyyətnamə açılmamışdan qabaq da mən bilirdim ki, hacının heç kimə borcu yoxdur. Axı hacı elə bir adam deyil ki, kiməsə borcu olsun, amma öz borcunu ödəməsin. Əgər hacının borcunun nə olduğunu öyrənsəm, onu özüm ödəyərəm. Əgər kiməsə pul vermək lazımdırsa, öz pulumdan verərəm. Heç bir borc məsələsi yoxdur, Hacı xanım, dedim axı. Əgər onun nə olduğunu mənə desən, bu sirri açıb mənə danışsan, soruşmayacağım bunu hardan bildin, kimdən öyrəndin. Mən möhkəm bir divar kimi, həm sənin, həm də hacının adından yazılmış o vəsiyyətnamənin arxasında dayanacağım. Çox sağ ol, Afaq. Deyə mənə çeyir. Axı, mən nə deyə bilərəm? Mənim bildiklərim yalnız sizin bildiyiniz və başqalarının bildiyi qədərdir. Afaq, yalan danışır. Vallah yalan deyir, inanma. Hacının ahirətinin məhv olmasını bu dünyada mən heç nəyə dəyişmərəm, mənə çeyir. Mənə imkan ver, hacıya kömək eləyim. Bütün dünyanı sənə verərəm. Hacı xanım, hacının o pak ruhuna and içirəm. Hacının o pak ruhuna and içirəm. Başqalarından bunu gözləyərdim, sizdən yox.